Energetika nazirinin müavini Samir Vəliyev Milli Məclisin komiteyasında bildirib ki, mənzili olan, amma orada yaşamayan vətəndaşlar elektrik enerjisinin haqqını sabit tariflə ödəyəcəklər. Samir Vəliyev təklif edib ki, elektrik enerjisinə görə ödənilən vəsait iki hissədən ibarət olacaq. Məsələn, hər hansı 10 binanın 8-də yaşayış var, amma ikisində yaşayış yoxdur. Amma transformator məntəqəsi onsuz da qurulmalıdır. Onun xərci tarifin içərisində olmalıdır. Nazir müavininin sözlərinə görə həmin iki mənzildə yaşamayanlar da ayda bir sabit tarif ödəyəcəklər. Yəni yaşadın, yaşamadın ödəməlisən. Samir müəllim demək istəyir ki, biz mənzilə qədər elektrik və qaz xəttləri çəkirik, infrastruktur qururuq. Siz də işlətdiniz, işlətmədiniz, ayrıca aylıq sabit məbləğ ödəməlisiniz. Nazir müavininin sabit tarif təklifi tamamilə mənasız və absurd təklifdir. İşıq və qazda limitlərin ləğvi gözlənilən məqamda belə qərarın verilməsi siyasi sabotaj sayıla bilər. İnfrastruktur üçün vəsait daha çox dövlət büdcəsindən ayrılır və bizim vergilərin hesabına da o infrastruktur çəkilir. Elə çıxır ki, kimsə mağaza tikir, ora infrastruktur qurur, ora pul xərcləyir. Mağazaya kimsə daxil olur və heç nə almasa da mağazadan çıxanda pul ödəməlisən? Samir Vəliyevin məntiqinə əhsən.